Orada yaşayan Azərbaycanlımızın çəkmiş olduğu bir video var ki, bizi demək Amon səhər gəlib evdən çıxarıb, bizimlə bağlı problem var, tutduqlarını aparırlar və s. və ilaxır. Belə bir əhval-ruhiyyə var. Yeri gəlmişkən, biz az öncə də girişdə də qeyd edirdik. Bəzi özünü bilməyən tamaşaçılar ki, onlar kiçik bir faizdir. Yəni, qohumu Moskvada işləyəni var, başqa şəhərlərdə işləyəni var. Biz itham edirlər ki, niyə bu məsələni böyüdürsün? Sanki Putin oturur axşam, səhər axşam bizim efirə baxır. Yeri gəlmişkən, videoda, həmin videoda bu azərbaycanlı da orada danışır. Deyir ki, vəziyyət necədir, bizi aparmaq istəyirlər və s. və ilaxır. Yəni, bizi də itham edir bəzi tamaşaçılarımız ki, məsələni böyütməyin, böyütdükcə problem artacaq və s. və ilaxır. Çox belə ucuz bir demagogiyadır və siz utanmırsınızmı, orada rahat oturmursunuz, amma bilmirsinizmi ki, orada insanlar çörək pulu qazanır. Yeri gəlmişkən, hamı. Yəni, çörək pulu qazanan yerdən götürüb aparırlar. Bəli, söhbət odur da. Yəni, sizə bildən, deyil ki, 2022-ci ilin 24 fevralından deyilirdi sizə ki, yəni, vəziyyət gəlizdir, belə deyilədir. Yəni, onu bilirdiniz ki, bir gün uçmağa belə aeroport olmayacaq, orada deyilirdi. Neyi bağlanıb hamısı? Bəli, bağlam, cəmat qalıb o aeroportlarda, yollarda, izlərdə. Yəni, sizin fikrinizcə, Azərbaycanlarla bağlı məsələyə Putin hakimiyyəti bu dərəcədə sona qədər gedə bilərmi? İndi Taciki aparır, o birisi digər başqalar, amma Azərbaycanlarla bağlı total bir proses başlana bilərmi? Sevinç xanım, bilirsiniz, bu Putinlə əlaqəli olan bir şey deyil və bunu dəfələrlə yox, biz bunu hər saniyə danışmalıyıq. Ki, mən dayanmadan dəfələrlə demirəm, hər verilişimdə bunu demişəm. Niyə? Çünki bu Qarabağlıları çox istədiyimə görə. Çünki mən özüm də onlardan olduğuma görə. Və tarixi bilgim olduğuna görə. Saniyə bə saniyə burada nə baş verdiyini demiş, oldu mu? Oldu mu? Onu düşünməlidir ki, yaxşı, bu Kamran deyirdi və digərləri deyirlər, deyirlər. Bu, amma dediyi olur belə. Niyə? Putinə mi? Yox, bu Rus imperiyasının dağılma ərəfəsində giritdiyi siyasətdir və həmişə təkrar olmuş. Tarix həmişə spiral üzrə təkrar olmuş. Sadəcə, ola bilər onun məkanı dəyişilir, xüsusiyyətləri dəyişilir, amma bu xüsusiyyət Rusiyanın xüsusiyyətidir, o dəyişilməzdir. O mütləq orada olan təkcə azərbaycanlılar deyil. Bilirsiniz, yerli xalqlarla orada münaqişə yaratmaq Rusiya üçün baha başa gələcək və gəlirdi. Dağıstanlılar yerli xalqdır. Onlar orada yaşayırlar, onlar üsyan qaldırsa, qiyam qaldırsa, böyrünə də başqa xalqlar, bu Rusiyanın sonudur. Gəlmə xalqlar, oradakı, oturub haradasa bir iqtisadi, bunların təkərinə qoşulublar da, düzdür, yoxsa zəncirə qoşulublar. Taciklərdir, hərə bir yerarxiya tutublar. Məsələn, bazarlarda bizimkilərdir, qara işlərdə taciklərdir ki, o günlərim özbək çəkirdi o qara işlərdə, yarısı bizimki. Biz özümüzə illüziya yaratmışıq. O dedi ki, siz palavin uzbəki, palavin azərbaycançı. Videoya baxıb yenə də inkar edən adamlar var. Bəs mən niyə taxta başlayıram onlara? O adam haradan fikirləşmişəm? Çünki o, mən əminəm ki, göstərəcəklər, orada ölənlər var. Ölənləri də deyəcək ki, darıxmayın, söz verib bizə ki, Putin bizə söz verib ki, bunları havaya bastıracaq. Orada da bir şey tapı deyəcəklər. Və yaxud da bastırandan sonra evdəki qohumlarına pul verəcək. Amma siz bilirsiniz, onların heç birini pul verməyəcəklər. Nə üçün? Çox sadə. Ha, bu kağızı götürəcəklər belə. Tak, сколько у нас здесь мяса погибло? Ətdə dolar üçün, düzdür. İvanov, Petrov, Mikhailov, Aplatit, Mamedov, İmanguliyev, nə bilim, var da, Tursunbekov, bunları yazın bir yana ki, bunlar heç bura gəlməyiblər, meyid də burada itirin, geçsin. Yolda maşından yıxılıb, yolda müharibəyə gəlməmiş, o pulu verməsinlər. Belə də olacaq. Bak, deyirəm, yenə də deyirəm. Yenə də proqnoz verirəm. Çünki bu baş verir. İkinci dünya müharibəsində Taganrog polku yaranıb, Azərbaycanlılardan ibarət. Niyə yaranıb o? O, Mirzəfər Bağırov niyə o üsyanı qaldırırdı? Çünki orada 2-ci dünya müharibəsində uduzurlar, qaçırlar, artıq Moskvanın ağzındadırlar, yenə də bizimkiləri öldürürdülər. O Zaqrad atriyyat diyanmışdı orada, özləri arxada diyanmışdı, bizimkiləri gülləriyirdilər. Ona indi ət lazımdır, ət. Və o ət də Rus olmamağı daha gözəldir. Onu istəyir o. Çünki bir gün Moskvadan o əti yığıb töksə orada, o inqilab olacaq. Ruslar getməyəcəklər. Petersburgdan yığıb orada töksə, inqilab olacaq. Amma bir Azərbaycanlını, bir Tacikini, elə burada Qarabağda onlar bir erməniliyi aparıb, oraya atacaqsa, onlar çox vaxt Kamranı günahkar görəcəklər, onu günahkar görməyəcəklər ki, çünki onlar taxta başlaşıblar. Əslində, o siyasət Rusiyada gedir də, faşizm gedir də, o bizim millətlərə deyirlər ki, bir konstitusiyada qəbul edilər ki, Rus dövlətinin, federativ dövlətdir, Rusiya dövlətinin dövlət qurucu xalqı Ruslardır. Yəni, o demək ki, siz qalan xalqlar heç kimsiz. Məsələn, baxın, o bir
Ləzgi kızının, bir gözəl bacımızın bir çıxışını Rusiyada yaşayan bəzi separatçılar var. Oradan bura nəsə söz deyirlər. Əla bir cavabı var, gözəl bir cavabı var. Emsiz necə, o qədər komitdə yazdım ona ki, var olsun belə bir vətəndaşımız bizim. Baxın, yəni bir Dağıstan adamı Moskvaya gedəndə indi bu dəqiqə. Artıq neçə illərdir ki, o artıq yaddı. Yəni Azərbaycanın istənilən bölgəsindən Bakıya gəlirsən, düzdür? İstənilən etnik mənsubiyyətin olsun, fərq eləməz ki. Bakı bizim paytaxtımızdır. Biz hamımız qucaqlaşıb bir-birimizlə. Kimin nə imkanı varsa elə yəni düzdür? Biz o qədər də iqtisadi qüdrətli deyilik və problemlərimiz də çoxdur. Amma bizim etnik mənsubiyyətlə bir-birimizə heç bir problemimiz yoxdur. Bu dövlət bizimdir, bu paytaxt bizimdir, amma biz burada yaşayırıq. Amma sən Dağıstandan Moskvaya gedəndə küçədə sənə deyirlər ki, idiotsuda. Bana yexli izir. Deyir, o da mən Rusiya vətəndaşıyam. İndi itidən Kafkaz atsuda, Çernazadi, 50 dən söz deyirlər. Burada faşizmdir. Bu ölkə dağılır. Sonra da üstəlik də ona deyir ki, biz dəqiqə, bunlar gəliblər, burada çörək qazanırlar. Bəli, bax, həmən psixologiyadır. Həmən psixologiyadır. Buradan gedənlər ki, deyirlər ki, bu qardaş biz burada çörək qazanırıq. Milyonlar adam Ukraynadadır. Niyə onlar sözü demirlər? Çünki orada tamam başqa bir psixologiya var. Qərb düşüncəsi var. Ukraynalılar Ruslardan çox fərqlənirlər. Niyə Polşada 100 minlərlə Azərbaycanlı var, o sözü demirlər. Amerikada var, Kanada'da var. Hara getsən biz varıq da. Ancaq Rusiyada yaşayanlar o sözü deyirlər. Ki biz burada çörək qazandıq, başa düşürsüz. O psixologiyada, o da deyir ki, çörək qazanırsan burada. Düzdür. Gedib ölməlisən. Rusiya uğrunda yox, Putin uğrunda. Sən gedib ölməlisən. Mən gedib öləcəm. Niyə, sən niyə gəlmirsən bura? Mən sənə imkan yaratmışam, burada gəlmirsən. Maşın almışsan, almışsan, filmdə var idi, yaxşı da eləmişsən. Düzdür, get malı gətirir. Get öl. Bəs nə bilirdin? Sən deyəndə ki, mən burada çörək qazanıram. Ay, sən Allah dinməyin burada, sizə göre, bizə görə Putin nəsə eləyəcəkdi, ona başa düşürsünüz. İndi, mən o psixologiya, sənin məntiqübə görə, səni haradan tutsalar, aparıb orada öldürəcəklər. İnsan ruzunu verən tanrıdır. Sən müxtəlif ölkələrə gedə bilərsən. Amerikanın bütün gücü ondadır ki, bütün o adamlar ora gəlmədilər. Heç kim də Vandama demir ki, gəlib burada çörək yemisən, sənin gözündən gəlsin, sən Belçikalısan, mən Rusiyadan bəzən, Şvarsnegerə demirəm, sən də Avstriyalısan, get orada ölgünə. Bu Amerikalıdır, bitdi, qurtardı, getdi. Və Amerikanın fəxridir o. Hardan gəlməyinə. Bu arxaik düşüncə, bu raşist, faşist düşüncə, bugün Rusiyanın bu, bugün gördüyünüz bu mənzərə, bu böyük bir bəladır.